daha iki ölməz qəhrəmanımız haqqında danışacağıq. Şəhidlərimiz Kapitan Ramil Babayev və əsgər Fərid Nəcəfov haqqında. Dedim Ram, arxanını sən, ailəyə səndən də yaxşı baxacaq. Elə bir bunu mənə Allah dedizirir. Deyir ki, qəbul edirəm ki, bizim 30 il torbalarımız oradadır. Ən böyük amalı vətəni sevmək. 4 aydan sonra Ramil tapıldı. Ramil gəldi, amma tabutda gəldi Ramil. Gördüm qucaqlayıb bacılarının boynu. Deyir bacı gəlin bir dənə ürəkdən görürək. Bir dənə demək olmaz da gedərəm vətən uğrunda şəhid olar. Deyir ki, əmi mən sizin başınızı üç eləyib qayıdırsam. Allah ona şəhidli zirvəsinə ucalmağı nəsib etdi. Bazar ertəsi saat 20:30-da Vətən haqqı verilişində.